Ben Atabayev Azizbek, Android dasturlaş kursunda okuyorum. Şu kursunu tercihimden maksat, Android dasturcu olup hayatta öz anlamını tapış. Boş vaxtlarımda kitap okuş ve Android dasturlarının dizayn kısmını işleyici kızgama. Ders cereyallarımız cüda kızgın ve okuduğumuz Furkat Bek Eminov bizge cüda faydalı nerselerini üretediler. Cəmadaşlarım bilən tam axılımız və bir gəlikdə hərəkət etəmiz əməmiz. Kimdir səl nərsən çümin qasa, barıb çüntürəmiz həməsini. Əki ökəndin bol gittik. Data oku mərkəzi cüdə zor əkən. Beri gəməzdən burun heç nərsəni bilməsədim və şöyədə köp nərsələrini uyanıb aldım, atmosferəm duyum başqaçə. Hazırda biz sünnin restoran proyektin proqramasını hesab tutmuz. Onda uş faydalanıcı önünde durup Play Market'ten yükləb alıb, onda bemalal nərsə zəkəz etsin bugün. Gələcəkdəki maksatlarım haqiqi bir küşlü dəsturcu olub yetişiş. Mənə hayatta hərəkət qıldırıcı və motivasiyam bu ailəm.